Gəlib ki, Peyğəmbərə deyirlər, əhəcərə, o səhvləyir, qələbəhul vəc, ki, ona qalib gəlib onun xəstəliyi, qalib gəlib, bir danışdığını bilmir. Peyğəmbərə deyirlər, əhəcərə, o səhvləyir, qələbəhul vəc, ki, ona qalib gəlib onun xəstəliyi, qalib gəlib, bir danışdığını bilmir. Bəzi qaranlıq məqamda aydınlıq gətirmək istəyirəm. Bu da Buxarinin kitabında keçən sayaqlamaq iddiası. Düşünürəm ki, bu sizə maraqlı gələr. Deməli, biz əhl-i sünni olaraq nə dedik? Peyğəmbər sallallahu aleyhi ve sellemə görürsünüzsə, yəni kitablardan bir göstərəcəm. Peyğəmbər sallallahu aleyhi ve sellem xəstə ikən sahabələr dedilərmi ki, Allah Rasulü sallallahu aleyhi ve sellem sayaqlayır? Deməli, biz deyirik ki, Peyğəmbərdən sallallahu aleyhi ve sellem, bu rəvayət, İbn Abbasdan gələn rəvayətdə məsələ heç də qurbanın çatdırdığı kimi deyildir. Bunun izahı nədir? Bunun izahı odur ki, rəvayətdə gəlir ki, Peyğəmbərin sallallahu aleyhi ve sellem huzurunda ikən sahabələr ixtilaf edirlər. Yəni yazıb yazmama məsələsində. Yəni Allah Rasulunun sallallahu aleyhi ve sellemin yazmaq istəyi həmin halda ehtiyac var yoxsa yox? Deməli, bu məqamda rəvayət gəlir ki, onlar dedilər, diqqət edin, məsələn, fikir verin burada, deyir ki, bu Əl-Muhfim limə əşkələ min kitab-ı Təlxis-i Muslim, Əl-Qurtubinin kitabıdır, orada rəvayəti gətirirdi ki, və qalu dedilər, mə şə'nuhu əhəcərə, istəfhimuhu, əhəcərə, yəni sual şəklində gəlir ki, həcərə, həcr etdi mi? Həcr sözünə gələcəm, diqqət edin. Həcr etdi mi? İstəfhimuhu, soruşun, maraqlanın. Bizim alimlərimiz bu sözü fərqli şəkildə başa düşürlər. Lakin qurbanın başa düşdüyü kimi şəkildə başa düşürlər. Bizim alimlərimiz deyirlər ki, rəvayətlərdə səhih olan rəvayət budur. Yəni fərqli şəkildə də gəlsə də səhih olan rəvayət budur. Yəni burada həmzətül istifham var. Yəni sual şəklindədir. Həcərə sözü ərəb dilində iki məna ifadə edilə bilər. Həcərə tərk eləmək mənasında, ikinci mənasında bəli, bir kimsənin xəstə ikən nə dediyini bilməyərək bir sözlər ifadə eləməsi. Yəni bizim azərbaycan dilində buna sadalamaq deyirlər. Sayaqlamaq deyirlər. Əl-Qadiyyat nə deyir? Əl-Qadiyyat deyir ki, nə deyir? Rivayət-i Muslim fi hədə əl-aciz. Müslim deyir, ümumiyyətlə həcərə sözünü yox, deyir, burada deyir, bu məqamda, bu rəvayətdə deyir, aciz sözünü ifadə edir, aciz olmalı. Və kədə vəqa'a fi kəsirin minət turuq. Deyir, bir çox tariq, bir çox rəvayət kanallarında deyir, bu şəkildə rəvayət olunur. Və huvə asah min rivayətin mən rəvə həcərə və yəhcür. Deyir, o deyir, kimlər ki rəvayət edirlər həcərə və yəhcür, bundan deyir, daha səhihdir. Lakin Əl-Qadiyyat eyni şəkildə təsdiq edir. Deyir ki, hətta biz götürsək ki, əhəcərə sözü. Deyir ki, deyir, və innəmə cəə hədə ləmin qailihi alə tariqil inkar limən qalə lə təktubu. Təsəvvür edin ki, sahabələrdən bir qrup deyir ki, kimlər ki dedilər ki, yazmayın. Bir qrup sahabələr dedilər ki, əhəcərə Allah Rasulü sayıqlayır. Bu inkar mənasında sualdır. İnkar mənasında sualdır. Təsdiq yox, inkar mənasında. Yəni Peyğəmbərin sallallahu aleyhi ve sellem sayıqladığını təsdiq eləmir, lakin sual verir. Yəni bu deyir ki,
la tetruku emra Rasulillah. Allah Rasulünün emrini terk eləmir. Ve tec'aluhu ke emrin men hecera fi kelamihi. Yani deyir, onu deyir, sıradan bir insan deyir, sözünde deyir, sayıklayan bir insan kimi insan yerine koymuyor. Veyahut da huve la yehcur. Veyahut da ne demektir bu sözün manasını? O deyir, peygamber sayaklamaz. Peygamber sayaklamaz. Yani buna misal getirir. Deyir ki, Kur'an'da deyir ki, Musa peygamber Allah'a deyir ki, etuhlikuna bima feale es-sufaha'u minna. Sen deyir, bizi deyir, içimizden olan səfihlərin elədiyinə görə bizi həlak edəcəksən. Buna ərəb dində nə deyirlər? El-istifham el-inkari. Yəni, veyahut da istifham el-inkari o mənadakı, yəni istifhamun nəfyi. Yəni, əslində bu sualdakı məqsəd bunun belə olmadığını təsdiqləməkdir. Yəni, ya Rabbim, sən bizim içimizdən səfihlərə görə bizi nə eləməzsən? Həlak eləməzsən. Səfihlərə görə, içimizdə olan səfihlərə görə bizi həlak eləməzsən. Yəni, burada sual şəklində gəlir. Ətuhlikuna bimə fəalə sufəhəu minnə. Bizim içimizdən deyir, səfihlərin elədiyinə görə bizi deyir, həlak edəcəksən. Əgər desək ki, burada haşa Musa Peyğəmbər Allah Teala'ya bu cür, yəni Musa'nın qəsdi budur ki, yəni sən zalim deyilsən ya Rabbim. İçimizdə olan hansı səfihlərin elədiyinə görə bizi də cəzalandırmazsan, əzab verməzsən bizə. Yəni bu Əl-Qadi İyadın izahıdır. Keçək başqa bir alimin izahına. Bu isə deməli Əndəlüslü alimlərdən Əbu İshaq İbrahim bin Yusuf'un izahıdır. Diqqət edin, burada bir hədis gəlir qarşımıza. Mən nə üçün dedim ki, həcərə iki mənada gəlir. Yəni, tərk eləmə, bir də sayıqlama mənası. Məsələn, hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Lə yəhillu li muslim ən yəhcura əxahu fəvqa thələth. Müsəlmana öz qardaşını 3 gündən artıq tərk eləmək nədir? Halal deyildir. Biz indi göstərəcək ki, bəzi alimlərimiz deyiblər ki, bu hədisdə ümumiyyətlə əslən deyir, sayıqlamaq getmir. Həcərə sözü burada sayıqlamaq qəsd eləmir, lakin tərk edir. Yəni, o demək ki, Allah Rasulü sallallahu aleyhi ve sellem bizi tərk edilmiyor, həyatı tərk edilmiyor. Bəziləri yəni əhəcərə yəni o demək ki, vəfat elədi mi Allah Rasulü sallallahu aleyhi ve sellem? Öldü mü? Deməli, çünki Peyğəmbərin sallallahu aleyhi ve sellem ağır şəkildə xəstə olduğu vaxtda idi. Subhanallah, bəyəxləri. Yəni, qavluhu mə şə'nuhu əhəcərə. Yəni, buradakı gəlir ki, mə şə'nuhu əhəcərə. Yəni, həcər etdi. Dediyim kimi, həcər etdin, sadəcə o tərcümə eləmədən saxlayıram. Kəzəli əksər ruvad bi ləfzil istifəm deyir. Əksər ravilər bu hədisi bu şəkildə rəvayət edirlər. İstifham, yəni sual şəklindədir. Və kəzə cəə fi rəvayət Sa'id bin Mansur və Qutaybə bin Əbi Sa'id və s. və s. Bir dəqiqə nəsə. Gəldi bura. Deyir ki, mesela həmin hissəni mən itirdim. Sizə Əl-Muhfim hissəsini oxum, yəni Qurtubin sözünü oxum. O hissəni təzdən gələrəm inşallah. Əl-Muhfim kitabında nə deyir? Əl-Muhfim Qurtubinin kitabında deyir ki, burada gəlir. Əhəcərə istəfhimuhu kədər rivayə əs-sahihə fi hədər harf. Yəni, səhih olan bu şəkildədir. Əhəcərə, yəni bi həmzətil istifham, sual həmzəsi işarəsindəndir. Deyir, həcərə bi fəthi bi qeyri tənvin alə ənəhu fi'lun mədin və qad rəvahu ba'duhum əhücrə. Yəni, bəzi rəvayət şəkillərində qeyd edir. Sonra gəlir ki, əy qalə hücrən və qad rəvə fi qeyril həcərə. Yəni, yəni əsas kitabda, əsas əlyazmada başqa bir şəkildə də gəlib.
İstifhamsız gəlib. Deyir, "Vel hucur yuradu bihi hadayan el-mari." deyir. Hucur sözündən deyir, xəstə bir kimsənin həzəyanı, yəni mənasız şəkildə danışmağı. Və huvel kelam ellezî la yantazim. Yəni bir-birinə tutuşmayan söz mənasına gəlir. Və la yu'tadu bihi li'adami faidatihi. Yəni elə bir söz ki, onu nəzərə almazlar, diqqətə almazlar çünki bir faydası yoxdur. Və vuqu'u misli hada minən-nəbi fi halati maradihi aw sihhatihi muhalun. Yəni, belə bir şeyin Peyğəmbərin sallallahu əleyhi və səlləm istər xəstə olsun, istərsə sağlamlı olsun, imkansızdır. Sonra gələ həmin hissəyə və qavluhum əhəcərə deyir ki lişəkki arada ləhum fi sihhəti qavlihi zəmən maradihi və innəmə kənə zəlikə. Bu deyir, onların deyir ki, sözünün yəstəhilu ən yəkuna qavluhum əhəcərə. Yəni onların sözünün lişəkkinə arada ləhum fi sihhəti qavlihi zəmən maradihi. Yəni xəstəlik zamanında Peyğəmbərin sallallahu aleyhi ve sellem dediyi sözün doğru söz olub olmamasında şək elədikləri üçün deməkləri imkansızdır. Deyir, nə üçün deyir? Və innəmə kənə zəlikə. Deyir, bunun mənası yalnız nədir? Min ba'dihim. Onlardan bəziləri deyirlər. Yəni, burada onu da qeyd edeyim. Qurban yəni nə edir? Qurban təlbis edir ki, sahabələr dedilər. Halbuki belə bir şey yoxdur. Bəziləri, onlardan bəziləri bu sözü deyirlər. Onların bəziləri deyir ki, alə cihətil inkar alə mən təvaqqafa fi ihtaril kətfi və dəva. Yəni, Peyğəmbərin sallallahu aleyhi ve səlləmin yazmaq üçün bir şey gətirməyə tərəddüd edən sahabələrdən kimlər ki tərəddüd elədi, onların sözünü inkar eləmək üçün onlar bu cür deyirlər. Fəkənnəhu yəqulu limən təvaqqafa. Sanki deyir, o durub bu şəkildə eləməyənə nə deyir? Deyir ki, keyfə təvaqqaf. Sən deyir, necə deyir, gedib gətirmirsən deyir. Ətəzunnu ənəhu qalə həzəyana. Sən deyir, düşünürsən ki, Peyğəmbər sallallahu aleyhi ve sellem həzəyan deyir, sayıqlayıb. Yəni, buna görə gedib gətirmirsən. Və da'a təvaqquf və qarribəl kətf. Deyir ki, bırax deyir, bunu get nə istəyirsə gətir. Fə innəhu innəmə yəqulu əl-haqq, lə əl-hucur. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem yalnız haqqı deyər, sayıqlamaz. Və hədə əhsənu mə yuhmə zəlikə aleyhi. Yəni, bu da nə demək? Əl-Qurtubinin hədisdən anladığıdır. Keçək, deməli, bu 135, yaddan çıxartmayın bəxş kimi. 135. Bu, İmam Ən-Nəvvavinin şərhidir. İmam Ən-Nəvvi nə deyir? İmam Ən-Nəvvi də deyir ki, deməli, İmam Ən-Nəvvi nə deyir? İmam Ən-Nəvvi həmin hissədə deyir ki, deyir ki, və qavluhu əhəcər Rasulullah sallallahu aleyhi ve sellem həkədə huvə fi sahih Muslim və qeyrihi. Əhəcərə aləl-istifhəm və huvə asah min rivayəti mən ruvyə həcərə və yəhəcuru. Deyir, yəni ən sahih olan şəkli budur ki, əhəcər şəkildə, sual şəklində. Liənnə hədə külluhu lə yəsihü minhu sallallahu aleyhi ve sellem. Liənnəhu mə'nə həcərə hədiyə. Çünki deyir, həcərə sözün mənası sayıqlama mənasında olduğu üçün deyir, bunun Peyğəmbərdən sallallahu aleyhi ve sellem olması səhih deyildir. Deyir, innəmə cə hədə min qailihi istifhamən lil inkari alə mən qalə lə təktubu. Deyir, bu deyir, yalnız nə mənada gəlib? Kim ki deyir, deyib ki yazmayın, onun sözünü inkar eləmək üçün bu sözü deyib. Yəni Peyğəmbər sayıqlayırmı? Onu inkar eləmək üçün deyib. Ey la tatruku əmr Rasulillah sallallahu aleyhi ve sellem və təcə'luhu kəəmrin mən həcərə fi kələmihi. Yəni Allahın Rasulunun sallallahu aleyhi ve sellem sözünü tərk edib onu deyir, sıradan bir adam, yəni sözündə sayıqlayan sıradan bir adam kimi eləmir. Yəni bu nədir? Bu Ən-Nəvvavinin izahı. Gələk Əl-Kirmani. Əl-Kirmani nədir? Əl-Kirmani deməli Kirmani burada həcərə sözü gəldi. Ey həcərə min burada gətirir ki, kitab-ül ilm qavluhu həcərə. Həcərə sözü nədir? Ey həcərə minəd dünya. Dediyim ki, bu həcəranın ikinci mənası tərk eləməkdir. Həcəranın ikinci mənası tərk eləməkdir. Həcərə minəd dünya. Və utliqa bil-lafzil madi limə ra'u fihi min aləmətil hicrə. Deyir, Peyğəmbərdə sallallahu aleyhi ve sellem yəni xəstəliyin şiddətindən hicrə eləmək, yəni bu dünyanı tərk eləməyin əlamətlərini gördüyü üçün soruşdular. Okay?
Deməli, bu Əkrimənin izahıdır. Fəthül Bəri İbn Həcər. İbn Həcər nə deyir? İbn Həcər deyir ki, İbn Həcər deyir ki, və izə urifə zəlik, yəni belə bir şeyin Allah Rasulundan sallallahu aleyhi ve sellem sadir ola bilməyəcəyini deyir. Bildikdən sonra deyir ki, və izə urifə zəlikə fə innə mən qaləhu munkiran alə mən təvəqqəfə fi imtisal əmrihi bi ihdaril kətf və dəva. Yəni bunu deyən sahabələrdən kim ki deyib, deyir o neynir bunu, nəyə görə deyib? İnkar eləmək üçün. Kimlər ki gətirməyiblər yazmağa bir şey, onun sözlərini inkar eləmək üçün deyiblər. Fəkəənnəhu qalə, sanki deyib, keyfə tətəvəqqaf, sən necə gedib gətirməsən belə bir şey? Ətəzunna ənəhu kəqayrihi yəqulul həzəyan fi maradihi, sən düşünürsən ki, o Peyğəmbər digər bir kimsə kimi xəstəliyində deyir, həzəyan, yəni mənasız sözlər deyir. İntəsil əmrahu vəhdırhu mə tələbə fə innəhu lə yəqulu illəl haqq. Get, nə istir gətir, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem haqdan başqa bir şey deməz. Qalə hədə əhsənul əcvə. Bu deyir, ən gözəl cavablardan. Yəni, bu əksər alimlərimizin verdiyi cavabdır. Sonra ikinci cavab da var. İkinci cavab da var. İkinci cavabı qeyd edəcək bir dəqiqə. Deyir ki, ويحتمل أن يكون قوله أهجر فعلا ماضيا من الهجر بفتح الهاء من الهجر وسكون الجim. Həcr nədir? Tərk eləməkdir. Həcr tərk eləməkdir. Hucur sayıqlamaqdır. Amma ikisi də feil formaları, məsələn, keçmişdə və yaxud da müdabidə eyni şəkildə. Həcərə yəhcuru. Deyir, bu mənada ikinci ehtimal nədir? Peyğəmbərin sallallahu aleyhi ve sellem sahabələrdən kimlər ki deyiblər, bu mənada olurlar. Məhduf ey el-həyat, yəni həyatı tərk elədir. Sonra Fəthül Baridə İbn Həcər nə deyir? Deyir ki, qultu deyirəm. Bu İbn Həcər artıq öz rəyini bilir. Və yəzharu li tərcihun thəlith. Və yaxud tərcihu thəlithil ihtimalət. Mənə deyir, burada deyir, zahir olan, onu görən nədir? Ehtimallardan üçüncüsünü tərcih etməkdir. Bu, biz ikincisini dedik. Lakin üçüncü ehtimal var. Əlləti zəkərəhə əl-Qurtubi. Hansı ki bunu Qurtubi zikr edir. Və yəkunu qail zəlikə ba'du mən qaruba duxuluhu fil İslam. Bu deyir, kimlərdir? Bu sözü deyənlər kimdir? Kim ki İslam'a daxil olub, təzəliklə daxil olub, yaxud təzə müsəlmanlardan idi. Onların bu sözü demiş ola bilər. وكان يعهد أن من اشتد عليه الوجع قد يشتغل به عن تحرير ما يريد أن يقوله لجواز وقوع ذلك. Çünki deyir, adam hələ dərk elə bilmir ki, peyğəmbərlərdən belə bir şey sadir ola bilməz. Ola bilsin ki, Allah Taala'nın la yantiqu anil hava id huwa illa vahyuha məsələn ayəsini, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm öz həvasından bir söz deməz, dedikləri yalnızca vəhiydir. Yəni bu məsələ ayəni bilmir, xəbər olsun, ümumiyyətlə əqlən dərk eləməyib ki, peyğəmbərlərin xəta eləməsi mümkün deyildir. Necə ki, məsəl üçün Xalid bin Valid bir qəbiləyə gəlir və onlardan deməli cizyə alsın, götürsün, daha doğrusu zəkat alsın, onlar deyir ki, sabah nə deyirlər? Yəni biz sabiyi olduq. Halbuki yəni sabah sözü ərəb dilinə yəni tərk eləmək deməkdir əslində. Bu yəni çıxdıq deməkdir, çıxmaq deməkdir. Ki Məkkə əhli müsəlmanları sabiyi adlandırırlar. O mənada ki, yəni öz dədələrini, atalarını, dinlərini tərk eləmişdir. Yəni müsəlmanlar sabiyi mənasıyla, sabiyi adıyla tanınırlar. Yəni təsəvvür edin ki, İslam'a yeni girmiş bir qəbilədir. Hələ bunu bilmirlər ki, müsəlmanlara necə xitab eləsinlər. Ona görə də İbn Həcər deyir ki, Qurtubinin zikr edir üçüncü ehtimal. Qurtubinin zikr edir üçüncü ehtimal deyir, mənə görə daha zahirdir ki, burada deyir, sahabələrdən kimlər ki, təhdük ola bilsin ki, yeni İslam'a girmiş bir kimsənin bilmədiyi üçün, yəni dərk eləmir, bilmir, yəni Peyğəmbərin sallallahu aleyhi ve sellem sözünü dərk eləmir, başa düşə bilmir, soruşur. Yəni bunu ümumən bütün sahabələrə aid eləmək, demək ki, sahabələr Peyğəmbərin sallallahu aleyhi ve sellemin sözünə əmrinə itaət eləmədilər, ona sayaqlamaq nisbətində də xətadır. İstənilən halda tərəfə götürsən xətadır. Yəni, gəl, davam eləyək. Əl-Qurani götürək. Əl-Qurani məşhur
Hənəfi, Şafii, yəni Hənəfi, Şafii idi, lakin daha sonra Hənəfi olmuş alimlərdəndir. Məşhur Osmanlı böyük yadına çıxan hansı sultanın alimlərindən Sultan Məhəmməd Fatihin dedi, əsas səhv eləmirəmsə, şeyxlərindən biri olub. Aralarında həm də dostluq münasibətləri olub. O nə deyir? O deyir ki, burada deyir, bir dəqiqə. Deyir, qâlel qâdi. Bir dəqiqə, bir dəqiqə. Neyse, burada ümumiyyətlə burada danışır ki, yəni rəvayətləri qeyd edir. Qadi İyadın sözünə yer verir ki, bəs Buxarinin raviləri ittifaq ediblər ki, burada həmzə var, sual həmzəsi var. O mə'nəhu bələğə fil inkar alə mən qalə la yaktubəl kitab. Yəni burada da yenə də Quran deyir ki, Qadinin izahı budur ki, inkar mənasındadır. Diqqət edin, burada da gətirir ki, yəni bəzi rəvayətlər Müstəmlinin rəvayətində, Müstəmli nüsxələrdən birinin sahibidir. Deyir ki, əyəhcur bi həmzəti istifham, əhəcərə bi həmzəti istifham vəl mə'nə alə hədə müxatibətu ba'dihim ba'dan bi intiqalihim minəd-dunya. Yəni soruşublar. Orada deyir ki, əşə'nuhu əhəcərə, yəni Peyğəmbərin sallallahu əleyhi və səlləm vəziyyəti necədir? Peyğəmbər sallallahu aleyhi ve sellem vəziyyəti nədir? Həcərə, yəni tərk elədimi? Yəni minət dünya, dünyanı tərk elədimi? Və hicrətu ilallah, Allahın yanına getdimi? Deməli, deyir, nəsə, fəl-haq, axırda gəlir, fəl-haq, ənə rivayətil həmzə məhmulətun aləl istifham. Həmzə rəvayəti deyir, istifham mənası. Fəyuvafiqur rivayə bidunul həmzə və məhsir rivayətin əl-hicrə min-dünya. Quranın rəyi budur ki, buradakı həcərə sözü ümumiyyətlə dünyanı tərk etmə mənasındadır. Sayıqlama mənasındadır, dünyanı tərk etmə mənasındadır. Bu Quranın izahıdır. Sonuncu olaraq Əl-İrşad kitabına, Əl-Qastələninin, Şihabuddin Əl-Qastələninin İrşad kitabına. El-Qastələn nə deyir? Qastələn deyir ki, Qastələn burada deyir. Diqqət edin. Fəqavluhu mə ləhu əhəcərə bihəmzətihə və cim. Bihəmzəti və hə və cim və ra məftuhət vəl-həmzə lil-istifham. Vəl-həmzə əl-istifhamiyyə, əl-inkari. Yəni qeyd edir ki, burada həmzə əl-istifhamiyyə, yəni əl-inkari, inkar mənasında istifhamdır. Yəni ennəhum ənkəru alə mən qalə la təqtubu. Əy la təc'aluhu kəmri mənhədiyyə, kəəmri mənhəziyyə fi kəlamihi. Yəni Peyğəmbəri sallallahu aleyhi ve selləmi sözündə sayıqlan biri yerinə qoymayın. İnkar mənasındadır. Yəni bizim alimlərimiz dediyimiz kimi rəvayətlərdən Peyğəmbərin sallallahu aleyhi ve sellem, sahabələrin Peyğəmbərin sallallahu aleyhi ve selləmi sayıqladığını isbat edən bir şey olmadığını deyirlər. Bunun ən aşkar dəlillərdən budur ki, bu sözdən sonra deyir ki, istəfhimuhu, yoxlayın onu, yəni soruşun. Yoxlayın. Əgər bir kimsə inanırsa ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sayıqlayır, yeri qalmır, mənası qalmır ki, soruşun Peyğəmbərdən sallallahu aleyhi ve sellem. Lakin əgər həqiqət burada məna alimlərimizin dediyi kimi inkar mənasındadır ki, yəni sayıqlayırmı o mənada ki, yəni Peyğəmbər sallallahu Peyğəmbər də sayıqlayarmı, inkar eləyir
kimlər ki gətirmirlər. Soruşun Peyğəmbərdən sallallahu əleyhi və səlləm nə istəyir yəni. Soruşun nə istəyir, əməl eləyin elədiyinə, istədiyinə tələb edin. Ona görə bu şəkildə rəvayəti götürmək və bu rəvayətin izahına, şərhinə baxmadan sahabələrə götürüb gətirib demək ki, sahabələr Peyğəmbərə sallallahu əleyhi və səlləm sayıqlamaq nisbət edilir, bu xətadır. Və hətta əhl-i sünnətin belə başa düşdüm ki, bəzi qardaşlar soruşmağından belə başa düşdüm, hətta əhl-i sünnətin içərisində belə yəni buna aldananlar var. Ki, şiyyələr bunu nə vaxtdan, hətta Ömərə nisbət edir. Yəni, kitablarına baxsınız, bu sözü göyə Ömərin dediyini deyirlər. Lakin bu yalandır. Ömər radiyallahu anh belə bir söz deməyib. Nə də sahabələr bu cür söz deməyiblər. Burada ən pis halda ehtimal odur ki, İslamda yeni olan hansısa bir sahabə və ya da bir-iki sahabə bu sözü deyib ki, bu rəvayətlərdə düşüb və rəvayət olunur. Lakin dediyim kimi, zahir olan iki mənadır. Zahir olan iki mənadır ki, sahabələrin bir-birinə deməyi ki, mə şə'nuhu, Peyğəmbərin sallallahu aleyhi ve sellem vəziyyəti nədir? Əhəcərə nə deməkdir? O deməkdir ki, yəni tərk elədim həyatı. Bizi tərk elədim. Ümumiyyətlə, sayıqlamaq mənası qəsd eləməyiblər. Ya da ikinci məna odur ki, burada bir qrup digər qrupu inkar edir. Bir qrup digər qrupu inkar edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem məgər yəni Peyğəmbər sayıqlayarmı? Biz də yəni Azərbaycan dilində bunu biz də necə deyirik? Deyir ki, Peyğəmbər sayıqlayarmı heç? O heç sayıqlayarmı? Yəni bu cür deyərdik. Əgər Azərbaycan desə bu cür deyərdik bunu. Yəni bu mənadır. Misal da verdik ki, Quranda dediyimiz kimi Musa Peyğəmbər Allaha buyurur ki, "Ətuhlikuna bimə fəaləs-sufaha'u minnə." Yəni bizdən içimizdən səfehlərin elədiyinə görə bizi həlak edəcəksən. Yəni bu sual necə ki, təsdiq mənasında deyildir, nəfi mənasındadır, inkar mənasındadır. Eyni şəkildə də sahabələrin dediyi sözlər. Yəni xülasə sahabələrimiz Peyğəmbərə sallallahu aleyhi ve sellem sayıqlamaq sifəti, vəsfi nisbət eləməyiblər, təsdiq eləməyiblər. Bunu da belə bilmək lazımdır. Qaldı ki, təbii ki, cəhdlər olacaq ki, bunu çalışmaq, fırlatmaq yox, sahabələr buna inanırlar. Belə bir söz var, hər kəs deyir, öz içindəki çirkinliyi dərəcəsində nəticə çıxardar. Biz sahabələr haqqında Quranda kifayət qədər ayələri bilirik ki, sahabələrini tərifləyir. Sahabələri tərifləyən ayələri bilirik. Yəni, ona görə sahabələr haqqında bu cür düşünmək, yalnız bir kimsənin içində olan çirkin xislətdən qaynaqlanır. Çirkin xislətdən qaynaqlanır. Biz də əgər bir kimsə haqqında yaxşı zəndəyirsə, yaxşı gümandır bir kimsə, onun sözünü yaxşı mənada başa düşərik. Doğrudur? Yəni, bir kimsənin sözündən və tanıdığım öz ətrafımızda bir kimsədən, qohum əqrabadan, hansısa bir insan, nəsə bir söz deyib ki, bu sözü anlamaqda çətinlik çəkirik. Əgər həmin adamdan biz xeyir biliriksə, xeyir əhli biliriksə, xeyir əhli görürüksə onu, necə o sözünü necə yaxşı mənada başa düşəcək. Yox, əgər biz həmin insan haqqında onsuz da əvvəlcədən, bəri başdan ən pis olanı etiqad ediriksə, o zaman onun sözünü ən pis mənada yozacaq. Burada şiələrlə əhl-i sünnət arasındakı fərq buradadır. Əhl-i sünnət qəbul eləmirlər belə bir qiraəti, belə bir yozumu. Qəbul eləmirlər. Sahabələr haqqında olan o qədər dəlilləri görüblər və bilirlər ki, sahabələr Peyğəmbərin sallallahu aleyhi ve sellem dininə xidmət ediblər. Və bunun ən əşkar dəlillərindən birisi nədir? Çünki bu rəvayətin sonunda Allah Teala buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, rəvayətin sonunda. Deməli, yazmır. Yəni, deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem İsrar eləmir gətirsinlər. Çünki bu nə vaxt baş verir? Peyğəmbər aleyhissalatü vesselam vəfat eləmədən 4 gün əvvəl baş verir. 4 gün əvvəl. Əgər Allahın elçisi sallallahu aleyhi ve sellem nəsə yazmaq istəsəydi, bu qədər önəmli idisə, o zaman mütləq nə edərdi? Bir şey başqa vaxt tələb edərdi ki, gətirib yazsınlar. Məsəl üçün, çağırardı yalnız Əlini. Əli bin Əbi Talibi çağırardı. Öz ailəsini, öz zövcələrini gətirib çağırardı və yazdırardı. Və öz xətmini vurardı, imzasını vurardı üstünə. Yazdırardı. Lakin eləməyib. Allah Resulü sallallahu aleyhi ve sellem bunu eləməyib. Lakin biz nə görürük? Biz görürük ki, Peyğəmbər aleyhissalatü vesselam bunu deyəndən sonra onlara nə deyir? Tələb edir. 3 şey tələb edir. 3 şey.
Biri o tələb elədiklərindən biri odur ki, deyir ki, Cəzirətül Ərəb, yəni Ərəb yarımadasından bütün müşrikləri çıxartmağı tələb edir. İkincisi, tələb edir ki, nümayəndəliklər ki, gəlir, necə ki, Allah Rasulunun sallallahu aleyhi ve sellem həyatında da gəlirdilər, onların dediklərini əməl eləməyi tələb edir. Üçüncüsü isə bəzi rivayətlərdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ya susur demir, bəzi rivayətlərdə susur demir, ya da deyir ki, mənə unutturuldu. Yaxud bəziləri qeyd edirlər ki, ola bilsin ki, ravi xatırlamayın. İstənilən halda burada önəmli məqam nədir? Önəmli məqamdır ki, Peyğəmbərin sallallahu aleyhi ve sellem bu sözünə əməl edildimi? Sahabələr bu sözə əməl edilərmi? Elə bunların başında Ömər gəlir. Ərəb yarımadasından müşrikləri çıxardan kim oldu? Ərəb yarımadasından müşrikləri çıxardan Ömər oldu. Yəni təsəvvür edin ki, şiələrin münafiq olmaqda ittiham edildikləri bir kimsə Peyğəmbərin sallallahu aleyhi ve sellem xəstə zamanında dediyi sözün hamısını hərfinə qədər yerinə yetirib. Və yaxud da ittiham edildilər Əbu Bakır. Peyğəmbərin sallallahu aleyhi ve sellem Usama ordusunda tələbini, baxmayaraq digər səhabələr dedilər ki, göndərmə Əbu Bakır, göndərmə, bizə burada lazım. Niyə? Çünki qəbilələr İslam dinini iqtidad eləmişdilər. Lazımdır burada. Lakin Əbu Bakır dedi ki, yox, Allah Rasulunun sallallahu aleyhi ve sellemin mən göstərişini, israrla elədiyi göstərişini mən xilaf ola bilmərəm. Yəni mən xəlifə olum və ilk göstərişim olsun ki, Peyğəmbərin sallallahu aleyhi ve sellem hazırladığı orduyu dayandırıb, yox, eləyə bilmərəm. Göndərdi. Təsəvvür ki, belə sahabələr ittiham edirlər ki, Peyğəmbəri sallallahu aleyhi ve sellemi sayaqlamaqda ittiham edirlər. Bu yalandır. Bu yalandır. Bu açıq-aşkar yalandır. Nə Buxaridə var bu, nə də bizim hansısa bir hədislərimizdə. İddia olunanı biz qəbul eləmirik. Və izah elədim nəyə görə qəbul eləmirik. Əgər sahabələr həqiqətən də Peyğəmbərin sallallahu aleyhi ve sellem'i sayaqladığını qəsd eləsələr, o zaman daha aydın söz işlədilər. Məsələn, hədiyə, əhədiyə deyərdilər. Həzəyan sözünü işlədərlər. Lakin yox. Və bunu sual şəklində deməzdilər. Açıq şəkildə deyərdilər. Və bu rəvayətdən asılıb, yapışıb sahabələri ittiham eləmək, yəni ən açıq şəkildə, ən yəni yumşaq dedisə ucuz bir hərəkətdir. Çox ucuz bir hərəkətdir. Ona görə də qurban elədiyi nədir? Fikir verin, diqqət edin. Qurban 3 debatdadır ki, bir şey sübut eləyə bilmir. Sübut eləyə bilmir. Hər fürsət düşəndə söhbətdən yayınmağa çalışır. Söhbəti uzadır. Gəlib burada çatanda, yəni bu məqama çatanda əlinə fürsət düşüb, indi bu Buxarı məsələsini çalışır ki, əlində bayraq eləsin. Lakin dediyim kimi, biz imkan verməyəcək ki, imamət məsələsindən yayınsın.